yeri gelmişken. Gəlir ki, ümumiyyətlə, hər bir qadına daha əlvan, daha şux rənglər yaraşır. Nədənsə düzdür bizim qadınlarımız qara rənglərə daha üstünlük verirlər. Hər kəs fikirləşir ki, qara insanı daha zərif göstərir, daha arıq göstərir. Amma ki, şux rənglər, mən elə gəlir ki, ən yaxşısı şux rənglərdir. Qırmızı, yaşıl, sarı, şux rəng geyindikcə onun əhvalı da gözəl olur. Siz fikir verin ki, insan qara geyinəndə istər istəməz, düz deyib, bizim qadınlar qara rənglərə daha çox üstünlük verirlər. Amma nə qədər olur olsun, insan bədbin görsənir. Amma o ki, açıq rəng, əlvan rəng geyinəndə istər istəməz insan keyfi də açılır. Hər bir bədənin öz model quruluşu var. Ona uyğun geyimi var. Yəni ki, bizdə biraz problem nədədir? Fikirləşirlər ki, bu dəbdir deyənə, hər kəsə nə gəldi götürüb geyinir. Düşünmür ki, bu kənardan necə görsənir, qəşəngdir, yaraşır, yaraşmır. Bizdə eybəcər qadın yoxdur. Bütün qadınlar gözəldir. Sadəcə olaraq biz o gözəlliyimizi üzə çıxartmalıyıq. Mənim üçün dəb, şəxsən mənim üçün, odur ki, o sənə yaraşsın. Yəni, bu bugün dəbdir deyənə, mən bunu geyinim, yox. Yaraşanı geyinməlidir. Ola bilər ki, bu dəb 20 il bundan əvvəl olub, amma o mənə yaraşırsa, niyə geyinim? Tutalım, əgər qadın arıqdırsa, ona biraz daha geyin geyinmək yaxşıdır. Geniş hal var, geyinirsən tam başqa, qısa kofta, qısa köynək, biraz bol. Bilirsiniz, nə qədər gözəl görsənir. Düşünürlər ki, yo, mən zərifəm, mən dar geyinirəm. İnanın ki, eybəcər. Çox eybəcər bir şeylər çıxır ortalığa. Ümumiyyətlə, milli koloritimizə üstünlük verilsə, hansı bir elementləri çox gözəl alınır. Adi buta. Axı, bu buta bizimdir. Amma bilirsiniz ki, dünya markaları bizim butadan istifadə eləyib və gündəmdədirlər bugün. Ən bahalı markalardan biri. Adım çəkməyəcəm. Axı, o bizimdir. Buta bizimdir. Niyə biz özümüz onu istifadə eləməyik? Axı, çox gözəl görsənir. Bax, təsəvvür elin, genç hal var. Bu ilin çox dəbidir, trendidir, genç şalvarlar. Gen bir tonlu, la qırmızı, yenə də deyirəm, boz rəngdə şalvar və onun üstündən təsəvvür elin, göylə qarışıq və ağ buta. Necə görsənər? Mənə elə gəlir, çox gözəl görsənər. Sadəcə olaraq qadınlarımız özlərini sevməlidirlər. Yaşıl, üstünlük verin. Vacib deyil ki, siz ya yırtıq şalvar giyəsiniz, ya gembalaq giyəsiniz ki, bu dəbdir. Onu siz ortalığa necə çıxardacaqsınızsa, dəb odur. Özünüzü necə təqdim edəcəksiniz, dəb odur, gözəllik odur. Ola bilər ki, siz ən gözəl, ən bahalı, ən şux, ən şıq bir şey giyinəsiniz, amma sizin əyninizdə heç görsənməyə. O, insanın, qadının özündən asılıdır. Əziz xanımlarımız, qorxmayın rəngli geyinməkdən, qorxmayın, valla, verməyin üstünlüyü bu qaralara. Mən sizə açıq deyim, mən müştərilərimlə çalışıram, qara rənglərlə işləməyirəm. Bax, mən deyirəm, bu dəfə mən sənə qara tikməyəcəm. Mən istəyirəm, sən açıq geyinəsən. Deyirlər, yox, çoxları etirazlarını bildirirlər, çoxları deyirlər, yox. Və inanın ki, nə qədər xoş olur ki, sonradan zəng vururlar, deyirlər, çox sağ olun.